idarədir, dövlətin idarəsidir, mənim ixtiyarım var. Biləsuvar rayonu su suvarma sistemleri idarəsi karşısında rayon sakinleri etirazlarını bildiriblər. Sakinler su probleminin artık fəlakət həddinə çatdığını deyərək, məsul idarənin öz işini görə bilməməkdə ittiham ediblər. Etirazın sosial şəbəkələrdə yayılan görüntülərini sizə təqdim edirik. Qardaş, idarədir, dövlətin idarəsidir, mənim ixtiyarım var çəkmək. Birinci qrup əlildir. Birinci qrup əlildir. Həftə 3 gündən bir 6 manata su gətirdirməlidir. Biləsuvar rayon suvarma sistemlər idarəsi. Bu da ağa top kağız oxşuyur. Dedim biri, ben sen cira numarandasın. Dedim ben gelmiyorum. Ben Adalet Baba'yı bu katlamanın oraya kumandı. Ben orada olmuş ha. Bu gidiyor gel ha. Bak and olsun kurana. Bak indi bak bir dergi. Siz hadi araştırıyorum. Bana şimdi Adalet Baba'yı burada yoktu da. Onun işini itireyle kimse var da. Susun sözü kurmadı da. Bize ver şöyle. Biz onu söylüyoruz. Yansın da bazı evvel yansın sözü. Biz onu burada istiyoruz. Bak kardeş. Yine susun sözü var. Bize gidelim. İsmet'e gidelim. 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 Ne inirik ki çekip burada bir oğurluq eləmirik, şey eləmirik. Çekirik Biləsuvar rayon suvarma sistemler idarəsi. Vətəndaşları qəbul eləyən yoxdur. Ama prezident deyib ki, məmurlar vətəndaşın ayağına getməlidir. Vətəndaş məmurun ayağına bu qədər yığılıb pandemiya dövründə gəlməməlidir. Ba bu idarə nə lazımdır? Ba bu idarə nə lazımdır? Suvarma sistemlər idarəsi. Ba müdir yoxdur. Qatlavan qurdura bilməyirlər, suyu gətirə bilməyirlər.